başı neyse karşında. Əslində bura çoxdan gəlmək istəyirdik dekabrın əvvəlindən, amma vaxtımız alınmadığı üçün gələ bilməmişdik. Təhsildə bağlı işlərimiz çox olduğuna görə bu günə təsadüf elədi. İndi bu gün düşünürük ki, hədiyyə 3 dənə fərqli bir seçim edək. Sonra da qərar verək, hansı daha dadlı olur və sizə də eynə məqsəd görür. Dadlıdım. Bütün ətli toyuq. Mən bu şəkildəyəm. Bundan istəyirəm. Vaffıl mütləq istəyirəm. Vaffıl. Sən bir şansı bitirdin. Orada da bir aralıdır şey var. Berliner yazıb. Magnolia geçəkdir. Magnolia? Magnolia eşənidir. Elə deyirdi. Yazma gəlir, eşənidir. Və özümüzə şərt qoşmuşuq ki, hələ 3 dənə bir şeyin dadına baxa biləcək. Şirin, duzlu fərq eləmir, amma 3 dənə nəyinsə dadına baxa. Sən mənə ilə baxma, bitirib qatışdırmışsan. Olacaq. Hə, sizə də indi başlayırıq. Yəni, hələ bizim 3 dənə şans var. Nə seçirik, duzlu, şirin fərq eləmir. Bu qədər. Yenə indi görək kim nə seçir. Hamının başı nəyəsə qarşıda. Şeydən baxsaq maraqsız olacaq da. Amma bir-birimizin aldığı dadına baxaq. Onda belə seçdə mozzarella sosiniz bir dəfə düşür. Mən kartof istəyirəm. İstəyirsən? Nə bu? Sasika, pendir, hotdog kimi belə üstündə xəmir, üstündə də nəsə yapışdırılır. Taytos.
Daritos. Seçeyim. Aha. Hoşuma geldi. Doritos'tu. Kartof kalmadığı için Doritos'la kazanmıştım bu oyunu. Soslu peynir diye. Sürüşür ama da vermediler size. Büyükler gelmediniz güne ama ben de sakladım. Beni danışmam biliyorum. Ama ben şimdiden tadına baktım. Sözce de başka bir şey. Gene indim başka bir şeye. Geri çıkartıp döner ye. Mayonez bu. Her gün döner yiyelim. Ben şey bak neydi? Midye neydi? Midye burada. Midye burada. Midye biraz apaslıdır ya. Midye biraz apaslıdır. Aa, yaxşı pişirmirlərsa, yaxşı pişirmirlərsə bir dənəsində bəsdir zəhərlənməyə. Onda gedə baxaq. Əgər nə bilsən baxaq, yaxşı pişirilmir, pişirmirlər. Ya onda başım. Amma məncə burada zəhərlənsən o qədər adam gəlir bura. Niyə? İstirsə gedə baxaq. Risk eləmirəm, gəl. Meksikan kornu yazdı, yine bilen Naxçıvan kornu. Hayda, kaşık yattan çıktı iki dendi. Hayda! Bu problem değil. Yine getireyim. Yine istemeye mümkündür. Hayda girebilmeyesin oraya. Onu başlayak mı? Bence de. Keçim de orada. Bu video videolardan çıktı artık. Özümüz çok hatırlayacağız. Adı necədir? Yaşlı zeytin çok hoşlanmam ama. Şey, sushi geldi. Hmm. Hala ingredientlerine vapşı bol elektirsen. Vapşı bol. Hmm, eladır. Şimdi ne olur? Bu ingredientlerine vapşı bol elektirsen. Vapşı stalış olur, zeytin olur. Peki, keçim. Ha, daha da daha yaxşı olur. Ama ne kadar verdin? 7 manat. 7 manat. 7 manat vermem. Bence bayağı 4 manat üstü 3 manat koy bunu alma daha yaxşı. Ne için olur? Doymak cahitten he. Ama ben onu ne kadar doymak cahitten o 4 manatı saskan 3 manat koyup bundan yeme daha yaxşı. Ama ben onda yememişim diye benim çok maraklıydı. Doyabildiyiz. Şıkırt üstü Hüseyin'e. Çok maraklı. Derime şıkırt. Qiyməti 6 manatdır. Qiymətlər burada çək. Toyuğu budur 6 manat. Və getirən olansa 5 manatdır. Dadında deyəcəyik. Bax. Bura elə çək. Dadı yaxşı ama mənimki soyudur. Mənə görə əslində haradasa dadlıdır, amma elə yanıq tanıdır. Sen hiss elədin, hiss mənim yanıqdır. O deyil elə bir şey. Kumpir bundan dadlıdır. Mən kumpir sularda
Burası indi dəbdir də, sushi, noodle, başa düşdüm, elə şeylər. Xeyr, özü də xoşlayır, onun dibi də özü sushi də xoşlayır. Sushi xoşlayır. Orada mən də dəbdən gəl. Məncə pis deyil, o pis dəbdə də ki, məncə suyaya görəlim. Məncə təkcə adları şaftalı dedə, başqa bir şey yox. Tantuni, tantuni. Aa, tantuni deyər. Yersən? Yersən? Yaxşı edir. Aa, balıq etmək də var. Balıq kaçmək. O yemir, o balıq xoşlanmır. Xoşlanmırsan? Yox, xoşlanmır. Mən çeyini xoşlayıram, dadını xoşlayıram, ama sümüllü olanda xoşlanmır. Sümüllüsüzdür. Getdik. Zəfəri tantuni yiyə. Necədir? Bəyəndin? Mən də bir diş də istəyirəm. Şarma yox, tantuni. Boynu, boynu, pis bizdə baxın. Odur. Ay, damcılı yürü. Yağlıdır dedi. Yağlı. Uydu, içine bak yağa. 10 manata. 10 manata ne? Dönmezli. Bu istekandaki? O birisi 25 manata. Ondan sonra gidiyor oturak şeyde, bombalam şeyde. Bence de. Bombonda yiyek. Oturu da bilir yiyek. Oturmak istiyorum ben benim için. Gidiyor onda oturak. Biz fikrimizi değiştik. Gidiyor bir yerde oturup hem çay içeyi hem de bakıl yiyek. Çünkü burada 10 manata para ile bilir yiyek. Ya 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 ya. Ha, çok bahaydı. Biz gelip bilmem ben çok baha geldim. Ya sen şimdi ne var? Bu sözümə də ilişməsin. Çünki gözüm qorxur. Nə söz işləyirəm, başlayıram səhv çıxırlar. Gedək. Var elələri. Bombom bu tərəfə. Aslan Əzizov. Zeynəb. Soyadın dəyişib. Şabanov. Orxan Şabanov. Və kameraman. Orxan kim idi? Kimsə var ha? Arabada bir şey var. Arabada bir şey. Sen desen de sen ne yersen en yaxşısı. Yoxsa tekim istəsən? Hər şey. Belki